Müğənni Cülay Zeynallı kızı Sahilə ilə birlikdə Türkiyənin Kapadokya vilayətində istirahətdədir. O dostlarıyla birlikdə getdiyi istirahətdən yeni foto və videoları sosial media hesabında paylaşıb. Biz də sizlərlə yepyeni videoları hazırlamışıq və sizlərə təqdim edirik. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gətirmisən mənə? Hiss elədim. Qurban olum. Amma sən də verdin mamaya gülü. Her kafe etrafında böyle çemberler var. Bunlar o kişilerin asıl malzemesini...